Əsər bəy, Ermənistan obyektiv olmaq əvəzinə öz işğalçılıq siyasətinə uyğun davranaraq 4 qırıcı ilə Rusiyaya yardım göndərdi. Qeyd etdiyimiz kimi, Belarusdan sonra Rusiyaya edilən ilk açıq hərbi dəstək idi bu. Belə olan halda işğalçılıq siyasətinə dəstək verən Ermənistanı beynəlxalq hüquqi müstəvidə necə bir məsuliyyət gözləyir? Təşəkkür edirəm sualınıza görə. Diqqətinizə çatdırım ki, artıq bir çox beynəlxalq təşkilatlar, o cümlədən də Birləşmiş Millətlərin Baş Məclisi artıq Rusiyanın Ukraynaya təcavüzünü təsdiqləyib və bu istiqamətdə də dövlətlər artıq cavab tədbirləri də görürlər və Ukraynaya da o müvafiq yardımlar da həmin o kontekstdə həyata keçirilir. Digər tərəfdən eləcə də yəni bir neçə, yəni təxminən bir 10 gün bundan əvvəl yenə də Birləşmiş Millətlərin Ədalət Divanı çərçivəsində Ukraynanın tələbi ilə Rusiyanın təcavüzkar müharibəni başlaması, aparması ilə bağlı bir qərar ortaya çıxdı və eyni zamanda həmin deməli məhkəmə Rusiyanın təcavüzkar müharibəni dayandırması ilə bağlı bir tövsiyə xarakterli qərar qəbul etdi. Yəni, ümumilikdə qəbul olunmuş qərarlar heç şübhəsiz ki, məcburi hüquq qüvvəyə malik deyil, amma artıq beynəlxalq birliyin bu istiqamətdə həyata keçirdiyi tədbirlər onu göstərir ki, gələcəkdə Rusiya dövlətinin bu siyasətin həyata keçirən ayrı-ayrı şəxslərin fərdi cinayət məsuliyyətinin ortaya qoyulması istisna olunmur. Və bugün də Ermənistan tərəfindən həmin o təcavüzkar müharibənin dəstəklənməsinə, bu sahədə belə deyək, müstəqil bir dövlətin siyasi müstəqilliyinə qarşı başqa bir dövlət tərəfindən təcavüzün həyata keçirilməsini keçirənin yanında olması Ermənistan dövlətinin də ayrı-ayrı şəxslərinin fərdi cinayət məsuliyyətini istisna etmir. Yəni, gələcəkdə bu istiqamətdə ayrı-ayrı dövlətlər tərəfindən eləcə də istisna deyil ki, beynəlxalq tribunalların qurulması ilə həmin şəxslərin mühakimə olunması mümkündür. Bəli, bir məsələ də maraqlıdır bizim üçün. Bu barədə də sizin fikirləriniz vacibdir. Belarusa Rusiyaya tətbiq edilən sanksiyaların Yerevana da şamil edilməsi ehtimalı. Bu ehtimal barədə fikirləriniz nələrdən ibarətdir? Nəzərə alsaq ki, Ermənistan bugün atdığı addım Qərb tərəfindən qınanılıb və Birləşmiş Ştatlardan deyilib ki, Ermənistanın bu kimi addımları yaddan çıxarılmayacaq. Təşəkkür edirəm sualınıza görə. Doğrudan da, yəni, bəyər ifadə etdim. Yəni, bugün Rusiyanın Ukraynaya təcavüzü elə bir səviyyə çatıb ki, artıq bunun qarşısını, belə deyək, hər hansı bir bəzi dövlətlərin, belə deyək də, dırnaqarası sevimlisi olan Ermənistan tərəfindən dəstəklənməsi o Ermənistan dövləti üçün xoş bir hal yaratmayacaq. Bu, heç istisnasız bu, belə deyib. Və ona görə də yaxın vaxtlarda Ermənistana qarşı Avropa İttifaqının xüsusilə də Avropa İttifaqı çərçivəsində müəyyən bir sanksiyaların tətbiq olunması da mümkündür. Yəni, bu istiqamətdə tədbirlər görülə bilər. Hesab edirəm, Azərbaycan Respublikası hökuməti də, xüsusən də Avropa Parlament Assambleyasına bu sahədə müəyyən bir mövqe ifadə edə bilər. Orada məlumdur ki, Avropa Parlament Assambleyasında bizə qarşı həmişə bir tərəf, belə deyək, ikili standartlar ortaya qoyulurdu. Bu istiqamətdə Avropa Parlament Assambleyasına da müəyyən belə deyək də, təcavüzkarı dəstəkləyən dövlətin şahid edilməsi mümkündür. Avropa Şurasında da bu ola bilər və bu istiqamətdə tədbirlər bizim tərəfimizdən həyata keçirilə bilər. Təşəkkür edirik, Əfsər bəy. Çox sağ olun məlumatınız üçün. Və bir nüansı da Əfsər bəyim sizdən bilmək istəyirik. O nüans da ondan ibarət idi ki, burada Fransa faktoru məsələsi. Siz də çox gözəl bilirsiniz ki, Fransa Ermənistanı müəyyən istiqamətlərdə dəstəkləyir. Amma bir tərəfdən də Fransa NATO-ya daxil olan ölkədir və Rusiya qarşı sərt açıqlamalar verir. Bu məsələdə sizin qısa olaraq fikriniz bizim üçün vacibdir. Məsələ ondadır ki, bugün artıq görürük ki, İngiltərə ilə Fransa arasında, yəni ehtimal var ki, Putin sonrası bir dövr üçün bir mübarizə də var. Bu da artıq diqqətləri cəlb etməkdədir. Ona görə də Fransa daha çox bugünkü rejimi dəstəkləmək istiqamətində, yəni Putin rejimi dəstəkləmək istiqamətində fəaliyyət göstərməkdədir. Xüsusən də Fransa şirkətlərinin daha çox Rusiya arasında qalması, hətta bəzi o digər Avropa ölkələrinin şirkətlərinin çıxması ilə onların yerindəki boşluğu doldurmaq istiqamətində belə deyək, fəaliyyəti göstərməsi də Fransa dövləti üçün heç cür belə deyək, başucalığı gətirmir. Bu da yenə də Fransanın, yəni beynəlxalq münasibətləri və əxlaq qaydalarına uymamasının belə deyək, nümunəsidir.